Azərbaycanın qədim mədəniyyət ocaqlarından olan neçə-neçə görkəmli muğam ustalarının yetişdiyi Şəkidə Muğam Aləmi 3-cü Beynəlxalq Muğam Festivalı çərçivəsində növbəti möhtəşəm konsert olub. ...9-19 mart tarixlərində Heydər Əliyev Fondu, Mədəniyyət və Turizm Nazirliyi və Azərbaycan Bəstəkarlar İttifaqı tərəfindən Muğam Aləmi adlı 3-cü Beynəlxalq Muğam Festivalının növbəti tədbiri Şəkidə baş tutub. Tədbirdə şəhərin tanınmış muğam ifaçıları, muğam müsabiqələrinin iştirakçıları ilə yanaşı Azərbaycan xalq artisti Canəli Əkbərov, filarmoniyanın solisti Zakir Əliyev də iştirak edib. Tamaşaçılar onların ifasında muğamlarda parçalar, təsnif və xalq mahnıları dinləyib. Gözlər asılı yer, yox nə qaraltı, nə də bir sənə. İldən ilə öz coğrafi ərazisini daha da genişləndirən Muğam Aləmi Beynəlxalq Muğam Festivalı Respublikamızın hər yerində olduğu kimi Şəkidə də böyük maraqla qarşılanıb. Sakinlər və iştirakçılar milli mənəvi dəyərlərimizin, o cümlədən öz ecazkarlığı ilə qəlbləri riqqətə gətirən muğamlarımızın təbliğində mühüm əhəmiyyət kəsb edən bu tədbirin əsas təşəbbüskarı və təşkilatçısı olan Azərbaycanın birinci xanımı Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevaya dərin minnətdarlıqlarını bildiriblər. Mən bugün özümü xoşbəxt sayıram. Ona görə ki, biz bugün nağılvari qədim Şəkinin hörmətli qonaqlarıyıq. Ölkəmizdə keçirilən beynəlxalq muğam müsabiqələrinin, festivalların bəhrəsini görürəm. Əyalətlərdə bunlara verilən böyük qiymətin təzahürünü görürəm. Ölkəmizin, cənab prezidentimizin dəstəyi ilə, Mehriban xanımın dəstəyi ilə keçirilən bu muğam müsabiqələri, bu muğam simpozyumları xalqımızın milli musiqi mədəniyyətində böyük töhfələr verəcəyinin şahidiyəm. Qeyd edək ki, Muğam Aləmi Beynəlxalq Muğam Festivalının açılışı martın 9-unda Bakı şəhərində keçirilib. Festivalın paytaxta keçirilmiş günlərində 24 ölkə təmsilçisi sənət nümayiş etdirib. Festival martın 19-una dək davam edəcək. Əlavə edək ki, festivalın təşkilatçısı Heydər Əliyev Fondu, Mədəniyyət və Turizm Nazirliyi və Azərbaycan Bəstəkarlar İttifaqıdır.